Dostlar, indi biz yenidən qayıdacağıq Salyan cəmaatına. Salyan cəmaatı möhtəşəm bir iş görüb bugün. Oradan Rəşad qardaşımız birisi deputatlığa namizəddir. Onu orada normal seç keçirməyə imkan vermirdilər. Amma o bir metod tətbiq elədi nəhayət ki, mən burada nefirdən dedim, bütün namizədlərə dedim, qardaş, siz demirsiniz ki, hakimiyyət kiməsə görüş təşkil edir. Siz də sakitə gedin o səriyə. Oturun, sözünüzü deyin də. Çıxın tribunə deyin, bax, mən də namizədəm. Bax, bu da mən. Müqayisə edin. Bizim Rəşad bəy bir səhv eləyibdir ki, gedəndə namizədliyi o bir qasının boynundan asıb, qapıda da bir peysər heyvərəni qoyublar, o da içəri girməyə imkan verməyib. Dostlar, ağanın malı olan Fəzailin qızının həyasız davranışlarına istəyirəm baxasınız. Görün, bu ailə nə qədər həyasız ailədir ki, dədəli balalı, bu qadın deyil, bu qadında bir özünə hörməti olsa, bir əxlaq olsa, yerində olsa bu ailədə, təribələr olsa, ən azı, lab dədəsi deyək ki, yaşdaşıb, ağlı qaçıb Sabir kimi, qızına deyək ki, qızım, sən git mənim yerimə. Bu qız dədəsi demək, dədə, mən ara, deputatlıq ara, sənə partiyandan kimsə başqa adam getməlidirsə, burdan başqa adam göndərin də, mən niyə getməyim? Ayıb da, mənə sabah təhqir edirlər, mənə deyirlər, sən uşa düşmədim, bu mandat nə dədəman mülküdür ki, vərəsəlini alırsan. Ya Salyan cəmaatının üçün qoyunzadır ki, minəsiz, sağasız, qırxasız, ya qatır eşşə kim baxsa bu cəmaata? Yo, qızı da dədəsi kimi tərbiyəsizdir, həyasızdır ikisi də dədə bala, Fəzaildə qızı da. Baxın, görün, nə baş verir dostlar, fikir verin. 65 sayılı Salyan Mirasıvan Estana seçki dairəsindən mən deputatlıqa namizəd Dadaşov Rəşad. Siz də baxın. Bugün xəbər düşür ki, Çarban kəndində Fəzailin qızı Günay Ağamalı üçün növbəti tədbir təşkil olunubdur. Və biz bugün bura gəldik, vəziyyəti dəyərləndirmək istəyirik. Çünki MSK-də şikayət vermişdik ki, burada dövlətin icra strukturları tərəfindən Günay Ağamalı üçün tədbirlər təşkil olunur. Bugün bizə rəsmi cavab gəlibdir və bizim əsassız olduğumuzu bildiriblər. Amma biz bugün sübut eləmək istəyirik ki, bizim iddialarımız əsassız deyil. Həqiqətən də icra strukturları tərəfindən dövlət nümayəndələri, eləcə də tədris, səhiyyə, işçiləri məcburi şəkildə tədbirlərə dəvət olunurlar. Onları bir neçə tədbirə aparırlar, yeni şəxsləri bir neçə tədbirdə aparırlar, görüşlər keçirdilər. İndi biz istəyirik ki, həmin nümayəndələrlə yaxınlaşaq, onların bir görüntüsünü əldə edək və iddiamızın əsassız olmadığını sübut edək və eyni zamanda Fəzail Ağamalın qızı ilə də görüşmək istəyirəm, onu debata dəvət eləmək istəyirəm. İndi biz içəri daxil olmağa çalışacağıq, görək vəziyyət necə olacaq. Ekranda gördüyünüz bu peysər gedəni yaxşı yadda saxlayın. Günlərin bir günü bu mütləq məhkəmə qarşısında cavab verəcək. Bu adam həbs olunmalıdır, çünki seçki qanunu vericilik pozur. Baxın, vətəndaşı namizədən görüşməyə qoymur. İçəri girməyə qoymur. Və görün, argumentləri nədir? Niyə gəlmirsiniz ki, vətəndaşsınız? Vətəndaşsınız, gələ də bilərsiniz. Mən 100% əminəm ki, bu adam, dostlar, Qərbi Azərbaycan eşşəyidir. Bu Salyan eşşəyidir, 100%. Mən çünki Salyan eşşəyini rənginin ruhundan tanıyıram. Qərbi Azərbaycan eşşəyini, Naxçıvan eşşəyini də danışığından, hərəkətindən, davranışından dərhal hiss edirəm ki, bu Qərbi Azərbaycan eşşəyidir. Baxın, dostlar. Baxın, kəsib deməli namizədin qabağını, deyirsən mənə qanun görsək ki, bir namizəd başqa namizədin görüşünü iştirak edə bilər. Bilsiniz, normal dövlət olsa, bu qadrlar efirə gedən kimi, baş dana baş, baş prokuror yox, baş dana baş Kamran Əliyev dərhal cinayət qaldırır, bir dənə, iki dənə nümunəvi olaraq hamıya dərs olur. Deyəsən, seçki qanunu vericiliyin pozulmaq deyil, adamı tuturlar. Hamı öz yerini bilir. Amma dərd burasındadır ki, o dana baş da
o danabaşa göstəriş verən İləməliyev qumarbaz da, hamısı bu cinayətin təşkilatçılarıdır, dostlar, iştirakçılarıdır. Seçki cinayətin iştirakçılarıdır. Sabir Rüstəm xanlı da, arvadı Tənzilədə, ağamalı qızı da, o qalıb oylar da, 97 və 43-dəkilər və bütün dairələrdə təyinat yolu ilə deputat olan hər bir adam seçki cinayətinin iştirakçısıdır, gec və ya tez qanun qarşısında cavab verəcəklər. Buna heç kəsin şübhəsi olmasın. Aldıqları əmək haqları deputat kimi son qəpiyinə qədər alınıb qoyulmalıdır dövlət büdcəsinə. Çünki onu qanunsuz alıblar. Törətdikləri cinayətlərinə, seçki cinayətlərinə görə də o alt paltarında bütün daşıyan müəllimlər də daxil olmaqla, seçki protokollarını saxtalaşdırıb imzalayan o müəllimlər də daxil olmaqla, bunlar hamısı heyvan sürüsü kimi soxulmalıdır həbsxanaya. Millətə dərs olmalıdır. Biz bir dəfə, dostlar, bizdə dəfə öz taliyimizdən hesablaşmalıyıq. Biz başqa olmamız yoxdur. Biz millət olaraq qalxmalıyıq ayağa. Şər və xeyir bir dəfəlik bu problemi həll etməlidir. Ya bu Azərbaycan qalmalıdır fahişələrə, əxlaqçılara, küçə qadınlarına, qumarbazlara ya da sənin kimi namuslu insanlar rahat yaşamalıdır bu ölkədə. Bunun başqa bir yolu qalmayıb artıq. Baxın, görün, necə həyasızcasına hərəkət eləyirlər. Qadağa necə edir? Qanun qadağa edir onu. Qanun qadağa etmirsə biz girə bilərik. Əgər bizim müəllim, əgər bizim hərəkətimizdə qanunsuzluq varsa şikayət edə bilərsiniz. Sizə əksini sübut edən bir sənəd göstərin ki, olmaz. Siz bizim hərəkətimizdən şikayət edə bilərsiniz. Əgər bizim hərəkətimiz qanunsuzdursa, yaxşı, müəllim, gəlin bunu çıxardaq, girək içəri. Vətəndaş kimi girək. Vətəndaş kimi. Biz vətəndaşıq, vətəndaş kimi də girmək istəyirik. Bura girənlər kimlərdir? Bütün idarələrin xadimələri cəlb olunmuş insanlar. Buyurun. Bura nədir ki, siz üçün girməyək? Siz hələ vlasta dörsünüz, siz hələ seçilməmişsiniz. Bəli, biz də vətəndaşıq, siz də vətəndaşsınız. Çünki siz seçiləsiniz, qardaş. Sadəcə seçmədə deyil, biz iştirak eləmək istəyirik tədbirdə. Qərbi Azərbaycan eşşəyi, dostlar, çox tərs olur. Bu ancaq başı əzilmələdir ki, qansın başa düşsünlər və özünü tarısın. Siz bursuz gəlsiydi, o zaman bir... Mən bunu çıxardım, oldum vətəndaş. Mən səninlə danışdım. Sən qanunu görsə ki, həqiqətində Eşşəyən sualına baxırsınız, deyir ki, sən nə əsasən giribsən bura? Adam hələ qanmır, qanır ha, öz eşşəklə qoyum niyə? Çünki eşşəklər idarə eləyək bu dövləti, eşşəklər uzun qulaqlar, ay cəmaat. Baxın, Salyanda və Neftçalada baş verən hadisələrə görə Mərkəz Seçki Komissiyası dərhal Tənzilənin də ağanın, malının, bu qızının da bu tərbiyəsini də qeydiyyatın pozitivini pozmalıdır, rədd eləməlidirlər. Dərhal EMS-qə qərar verməlidir ki, bunların burada namizədliyi ləv olsun ki, bunlar bələdiyyələrin, icra hakimlərinin iştirakı ilə, köməyi ilə burada görüş təşkil edirlər. Adamlar yol zoruna yox, yol zor deyəndə, yəni qoyla başa gətirdilər o büdcə təşkilatları işçilərini. Güya kişilər görüş təşkil edirlər. Dostlar, birazdan mən göstərəcəyəm, o qadrları kimdə var, xahiş edin, mənə atın o Tənzilənin rəqibi, Vəfa xanımın xalqının görüşü var orada, örtülü bir yerdə, bilmirəm, haradasa görüşü var, o kadrlara sadəcə oraya baxmaq lazımdır. Onda fərqi biləcəksiniz ki, xalq kimə deyirlər, uzun qulaq sürüsü kimə deyirlər. Bu Qərbi Azərbaycan eşşəyi hələ qanmır ki, qanun nədir, qayda nədir, vez nədir.
Niyə? Çünki bunun pulu verib, orada bağlayıb da qapıya ki, gələni qaparsan. Mühafizə seçilsin, mühafizə seçilsin, o da vətəndaşdır. Mənim birinci nümayəndəsi, ondan da əlavə sahədə yaşayan vətəndaşdır, onun da seçmək hüququ var, düzdürmü? Ona görə seçmək hüququ siz, var. Siz vəkillik elədiyiniz şəxsin təbliğatına inanırsınızsa, o mənim fikrimdən yayındıra bilər. Mən Rəşadın yanından da onun yanına keçəm. Sən vəsiqə aldın. Mən sizdən sual edirəm, vəsiqəti göstərəm. Sən kimsən ki, bu yolun keçirsən? Bunun yolun keçirsən? Mən? Bəli. Çünki siz ona görə ki, yox, sən kimsən? Zamanki nəsəbi. Qardaşım, sən polissənsə, vəsiqə göstər. Hakimsən, vəsiqə göstər. Polis var ki? Sən, yox, burada, mən sən yolu kəsə bilərəm. Onda sən belə çıxır ki, mənim iclasıma gələnlərin də yolunu kəsirsən. Sən deyənib orada, deyə bilirsən ki, mən, sən kimsən ki, məndən vəsiqə istəyirsən, mən sən yolu kəsirsən. Mehman Quliyev də adı, dostlar, baxın, bunun arvadı görəsən var, indi baxır da buna. Arvadı buna tüpürlə demincək, qurumsaq, sənin ölümün var orada. Belə binamız gədəyinə yatağa girən qadının özünə hürməti yoxdur ki. Məsələ, bunun uşaqları varsa, indi dönüb tüpürmədilə ki, atılanca, ya oğ Rəşad, binamız ata. Sən kimsən, nə ölümün azıb ki, sən yeyib orada. Ağmalı ki, binamız alçağın birinə, onun tərbiyəsiz qızına belə dəlləhli eləyirsən. Kimsən sən? Sən nə işin var orada? Bunu övlətləri soruşmalıdır axı. Qonşuları, bu adamın qonşuları, dostlar. Siz bu adamın üzünə tüpürməlisiniz ki, binamız. Sən kimsən gedib bizim hüququmuzu pozursan, bizim səslərimizi oğurursunuz. Kimsiniz siz? Xalq bu adamlara qarşı etiraz eləyə münasibətini bildirməsə, dostlar. Bunlar hələ çox belə davam edəcəklər. Bu Qərbi Azərbaycan eşşəyini tanıyın, üzdən tanıyın. Hamı tanısın bunu. Salamın nümayəndəsi, siz rəşidsiniz. Onda siz sən, onda siz mənlə məcəlləyəm. Onda keçsin, onda keçsin. Girməyəsən. Gir, gir, məzmur gir. Məzmur. Al keç. Al keç. Siz kimin qatı dəstəsindənsiz? Nə sənə nə? Bir baxın dostlar, nə sırtı ol, sırtıqdır bu adam. Bir baxın sifatını onu. Adam qanunu pozur, məsələn, sırtı həyatsız əzən pozur. İndi Rəşad da mədəni oğlandı. Məsələn, mən olsaydım orada. Heyvan ki, təbilib girədim içəriyə. Onun ixtiyarı yoxdur. Namizət mənəm, mən toxunmaz oğlum var, onun yox. O kimdir ki, mən qabağımı kəssin? Rəşad bunu zəhvli eləyibdir. Bu adamın yüzdə tübür başına əsasına girmək lazım səriyə. Qoy o da hadisə olsun. Qoy gəlsin polis axtlaşdırsına görəm. O adam kimdir ki, mənim qabağımı kəsir? Artıq danışma. Heç kim əlsiz, ayaqsız dur. Konstitusiyon dövlətdə yaşırıq. Əgər sizə icazə varsa girməyə. Buna icazə elədi. İcazə elədi. Dəvətnamə elədi. Özüm təqdim edirəm. Kül bizim millət başımıza gəlib, evimizdə bizi zorluyurlar. Kirimi satmaya bilə gədələri cəzalandıra orada. Qoydan sözümə, vətəndaş kimi gələm. Qardaş, qanun vericilikdə bu qanunla verilirsə, yox, daşımız üstə qoyduq, zəng gələcəyəsiniz. Siz gəlmişsiniz, sabır alın, nə isə? Qoşma olaraq. Mən deyirəm da çıxmıram. Mən baba sayılır. İclasdan qabaq. Sizi tanımaq istəyirəm. Yox, vətəndaş. Vətəndaş. Ay vətəndaş. Yox, vətəndaşsınız. Vətəndaş. Bu iclas başlamamışdan qabaq. Mən burada dayanıb qabağın qarşısını kəsə bilərdim. Xalqın. Qardaşım, mən deyirəm. Əgər bu qanunu icazə verirsə, azərbaycan respublikasının qanunu icazə verirsə, sən gəl bu gün. Buyursun içəri, yox, qanun icazə vermirsə. Siz polis vətəndaş, polis deyirik, polis var mı? Yoxsa polis var mı? Sağlıqlı mühəndəsiniz, məkilsiniz. Mən sizə... Və siz polisliyə eləyirsiniz burada. Və siz gəzi göstərin, təqdim edin kimsi, bizim qabağımızı kəsir. Mən vətəndaşım. Sən vətəndaşım, mən qabağımı kəsə bilməsən. Vətəndaşım, mən qabağımı kəsə bilməsən. İnsan kimi, deyilmə ki, mən vətəndaş kimi səlahiyyətini... Keç məllim, məllim keçin, keçin. Siz mənə toxunmayın, siz mənə toxunmayın. Dövlət ona toxunulmazlığı verir. Kimsə gəlsin qanunlarınızı? Dostlar, səs ki, işləyirsiniz da, içərdə
Sərdə ağa malının qızı, ağa malının qızı görüş keçirir. Adamlar orada danışırlar, açıq şey edirlər. İşte de o kapını bu işte kesip. Sen kanunu artık bozmuşsan. Sen artık kanunu bozmuşsan. Vatandaş. Kardeş, ben bir kasız. Ben bir kasız. Bu iclas başlamazdan evvel burada dayanıp seni kesenlerin karşısını kesebilirdim sizin kimi. Ve sizin ne ihtiyarla benim karşımı kesin. Ben size deyirəm, eğer kanun verici iclas... Onda belə çıkır ki, bizim iclaslarda da karşıların, kazamadın karşısını kesen sizsiniz. Bəs şimdi... Kanun verici icazə verirsə, millet vəkili olan şəxs, o biri millet vəkilinin iclasına gelir. Niye bizim iclasımızda 3 nəfər, 4 nəfər birden iştirak edir? Mən buradan o Saliyanın qeyrətli oğulları var, kişilər, ay Saliyan zəmmatı. Bu efirdə gördü, bu gədə var ha, bu cəzalanmalıdır, bu qanmalıdır ki, Saliyanlara qarşı belə uğraşdıq eləmək olmaz, belə təribət eləmək olmaz. Saliyan zəmmatı, cavanlar, haradasınız siz? Haradasınız, ceyillər deyirlər, kişilər, haradasınız? Siz niyə köməksiz qoymuşsunuz Rəşad bəy orada? Niyə bu alçaq gədə gəlib orada Saliyanların üzərində bir ağalıq eləmədi? Niyə? Ağanın malı kimdir, nökəri kimdir ki? Onun bu tərbiyəsi, ailəsi gələ sizin bilin minə alçaldır Saliyan zamanını. Niyə? Necə? Nə əsasla, sənə əsasla, sənə nə əsasla deyirlər, ona niyə buyur deyirsən, mənə buyurdu mənəsin. Qardaş, yenə mən deyirəm. Siz nəyindən çəkinirsiniz? Siz bunun tətbiqatını nəyindən çəkinirsiniz? Əgər siz bunu, əgər siz bunu arxanışıqsa, xalqın adamıdırsa, əgər həqiqətən xalqın adamıdırsa, xalqın qarşısını əkəsiniz. Bu Rəşad bəyin təcrübəsi yoxdur dostlar, açıq deyim, mən belə baxıram. O hələ Rəşad bəyə başa düşmür ki, o gədə bunun başını qatır oradakı içəridə görüş, rahat geçsin, qutarsın, eynəsin. Başqa bir adam olsa, çox da bunu təhvib girmiş içəriyə. Çünki mən namizədən toxulmaz uyğunma istəyirəm, girmək ixtiyarım var. Qadağa yoxdur, vəstələm, irəli. Çox təəssüf ki, Rəşad bəyə o zəifli görsədir. Vətəndaşlar qarşısında bir yerdə çıxışlarına çıxışlarınız var. O da deyə bilər, mən də çıxışlarım, onun müraciət elədiyini görmüşdür vətəndaşlarla, mən də görüşə bilərəm. O deyəndə mən də deyə bilərəm öz sözümü. Vətəndaşların seçim etmək haqqı var, elə deyil mi? Sizin vətəndaşlar bizi dinləməyə imkan vermirsiniz, siz deyirsiniz Həyatınızda siz bu qanuna qədər yoxdur. Kimin dalınca gəlir? Yox, sən gəlir, o gələr. Nə vaxt gələcək? Sən keç. Dostlar, əzizən vətəndaşlar, xahiş edirəm, bu adama özünüz qiymət verin. Bu kimdir? Və bu adama mən bəzən əsəbləşib özümü saxdım. Çünki mən belə şeylərə heç dözümüm yoxdur. Mən orada olsaydım, tamam, başa da hərəkət edəcəkdim. Və tutacaqlarını öldürəcəkdim, vezmələ bir şeylər. Siz xahiş edirəm, bu adamın özü ailəsi, bu kimdir, bu zat kökünədir bunu? Bunu necə adlandırmaq olar bu adamı, bu Qərbi Azərbaycan eşşəyini? Siz özünüz yazın. Necə olur ki, adi vətəndaş bildiyiniz adama içəri icazə verirsiniz keçməyə, amma bizə yox. Biz vətəndaş deyilik, bəlkə biz gəlmişik ki, namizətliyimizi onun xeyrinə geri götürək. Qardaş, o öz problemimiz, mən onu bilmirəm. Biz içəri girməliyik fikrimizi deməliyik. Sadəcə, mən Azərbaycan dilində, mən sizə... Siz Azərbaycan dilində danışmırsınız, siz öz qanunlarınızla danışırsınız. Bu qanunda. Hansı qanunun, hansı maddəsində? Hansı qanunun, hansı maddəsində? Nə özünüzdən gələməsində? Bu da Mehribanla İlhəməliyevin əxlaqıdır dostlar. İlham Əliyevlə Mehribanın qurduğu hakimiyyət, dövlət babudur. Bunlar əsl əxlaqını görsədir, bax. İlhamla Mehriban əsl əxlaq, əsl siması budur, bax, dostlar. Mən telefonu eləyə etmirsiniz. Xeyr, yox. İmkan verirsiniz. Qanun deyiləndə maddəsi təqdim olunmalıdır. O maddə elan edilməlidir. O maddəni də mən sizə deyirəm. Sizin bizdən şikayətiniz varsa, biz içəri girəndən sonra şikayət edə bilərsiniz. Siz də vətəndaşsınız, mən də vətəndaşım. Müraciət edə bilərsiniz, əgər bizim əsassızdırsa hərəkətimiz.
hərəkətlərimiz əsassızdırsa, bəli, tədbir görürlər. Gələn səs bilirsiniz də, amalı tərbiyəsiz qızın səsidir. Sizin səssiz olacağam, filan-filan şeyhuz olacağam, filan şeyhuz olacağam. Bu da tənzilərlə eyni zibildirər. Tənzilərlə amalın bu qızının günaydın adı eyni zibildir bunlar. Bunlar cəmatlara zahidlər. Bunlar elə bilirlər ki, sayılan cəmatın həm uzun quraqdır, qatırdı, nədir, qanmırlar, başa düşmürlər. Həyatsız zaten gəlib girib ora zorun ki, yox, mən sizin deputat zorundam, dədəmim ondadır, mənimdir. Bu mənim bir əsəb lakimdir. Sayılın cəmatın özüsündə sənin dədəndən də, sənin özündən də min də tərbiyəli, tərbiyəli, əxlaqlı, səviyyələ savadlı qadınlar, kişilər var. Siz kimsiniz gəlib zorun oradan deputat olmalısınız? Biri gəlir, mən mas istəyəm deputatam, baxın, deputatda gedən şeyin arvadı, Sabirin arvadı, mən mas istəyəm. Güya orada o Qərbi Azərbaycanlıdan o köçülən var axı 48-50-ci illərdə. Onlara güya işarə verir. Bu da ağanın malının heyvan qızı gəlib burada. Bu da güya da baxın, Qərbi Azərbaycanlı eşkəyin qoyub qapıya, Salihan cəmatın alçaldırlar. Salihanda kişi yoxdur bəyə, başa düşmənim. Salihanda qadın yoxdur, Salihanda səvili adam yoxdur. Sən niyə gələ bəyə oradan deyib tutulmalısın? Kimsən sən? Başa düşmənim mən. Bu Qərbi Azərbaycanlıla bu eşkəyin sahibi var, yoxsa yox? Biz onun təbliğat təşkilatına mani olmaq üçün gəlməmişik ki. Xadimələrin deputatı. İçərdəşi nə deyir, nə sakit olsun, yalandan boğazını cırır. Sən sakit olsun, amma sakit olacaq. Nə deyirsən, nə olur? Olmazsa, olmaz, olmaz. Nə əsaslı olmaz? Hansı maddənin, hansı bəndinə əsasın? Hansı maddənin, hansı bəndinə əsasın? Ay, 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 nə zəif sən mənə dinən ki, sən hansı əsasla vətəndaşa müqavimət göstərə bilərsən? Sən hansı əsasla vətəndaşa müqavimət göstərə bilərsən? Onu bir dəmə dinən. Mən özünə icazə alacaq, söz alacaq. Qorxulur ki, səmimi nə alacaq? Dostlar, indi buradan çox maraqlı bir məqam başlayır. Bu qadına oxşar məxluqa bir fikir verin. Özünü şəhid anası kimi təqdim edən bu növbəti bir tərbiyəsiz, əxlaqsız qadındır. Bu dəhşətli bir şeydir. Mən bir Azərbaycan kişisi kimi söz tapa bilmirəm ki, adam özünü şəhid anası kimi təqdim edir. Araşdırsalar görərlər ki, o nə şəhid var, onun şəhidi var, nə anasıdır. Bu əxlaqsız bir qadındır. Kim olur olsun? Şəhid anası şəhidinə də özünə də hürmət edər, yerin bilər. Hər yerindən duran tərbiyəsi başqa söz işərmək istəmirəm. Mən şəhid anasıyam deyib, mənim xalqımın haqqımı poza bilməz. Sayılandan bir nəfər zəng edir, görək kimdir. Alo. Alo, salam aleyküm. Aleyküm, salam qardaş, bu nəfərdəsiniz? Nəzəsiniz? Efirdəsiniz, mənim kevim nəyə soruyorsunuz? Əlidir sizin narahat eləyən Salihandan. Efirdəsiniz, buyurun. Rəşad bəyin yanındakı. Səlahiyyətli nümayəndəsi. Eşidirsiniz? Ay qardaş, dedim efirdəsən, nəsən? Bilirəm. Hələ də biz təbliğatımızı aparırıq. Karmandaldan bilə Sıvardan gəlmişik. Salihanın Şorsulu kəndində, Boran kənddə təbliğatımızı aparırıq hələ də. Halk bilsin də, qorxu bizə yaxınlaşmayanları, bax belə cəlb eləyirik. Əli bəy, o görüşdə özünü şəhid anası kimi təqdim edir, onun əxlaqsız qadın var, başında da aqtikləri var. O qadını siz araşdırmışsınız ki, o kimdir? Bizim hələ zamanımız yoxdur, onların hamısını araşdıracaq, o zaman məhkəməyə də verəcək. Mütləq, xaric edin, onu araşdırın. Onların hamısını məhkəməyə də verəcək. Yoxluğun görüntü, oradan mı o şəhid anasıdır, yoxsa kimdir o? O necə şəhiddir ki, gəlib o da yaltaqlıqla məşğuldur, tərbiyyəsizliklə məşğuldur bu qadın. O sonra məsələsi. Dostlar, zəng eləyəndə xarş edəm. Çalışın ki, əlavə səs olmasın yanınızda. Efirə, sizdən başqa səs gəlməsin. Baxın, dostlar, bu qadını xarş edəm, hamı sifətin yanında sağlasın. Mən Salihan cəmatından xarş edəm. Bu tanıyan varmı bu qadını? Bu özünü şəhid anası kimi təqdim edib. Bu da görünürsə, həyatsızcasına hansı oyunu oynayır bu. Baxın, mən buradan müraciət edirəm bütün həqiqi şəhid ailələrinə istifadə olunmağa qoymayın özünüzdən. Şəhidlərinizin ruhunu təhqir eləməyin.
Əgər bu efirdə gözü qadın doğrudan da şəhid anasıdırsa, o qanmalı idi ki, onun əri, o şəhid oğlu belə əxlaqsız gədəgüdüyə görə şəhid olmuyor. Amma 100% əminəm ki, bu şəhid anasıdır, yalan danışır bu. Şəhid anası özün belə əxlaqsız barmaz deyir, bu küçə qadrı ki, aparır özünü. Bir baxın, dostlar. Uzaqdan sən çəkməni. Baxın, çıxıb içərdən, güya öz aləmində şeyi qoruyur. Səliyandaşı qardaş deyəsən. Alo. Alo. Qardaş, orada səsi kəsində hələ və səslər, ay yoldaş. Deməli, biz hələ şəhidlərin ruhuna görə ona bir söz demədik, amma hamısını maraşdıracaq Allah qoysa. Səhərə də hazırlayıb məhkəməyə göndərəcək bütün bu prosesləri. O doğrudan mı şəhid anasıdır? Bəlkə də onun qapıda qancıq. Sən şəhid anası, sənin nə ölümün var? Sənin şəhidun qarın batırıb millət təhqir insanların yanında. Sən kimsən? Bu yəni şəhid anası. Bu gün Taxras, Qurban bəy, keçən dəfə biz müraciət eləmişdik MSK-ya ki, belə saxtakarlıqlar var, samatı cəlb edirlər. Cavab gəlib ki, heç bir əsas yoxdur. Bu gün üst-üstə düşdü, çox gözəl oldu. Bu da əsas. İndi bunu da diskazada köçürüb məhkəmə formatına salıb göndərəcək kənədə şeyə. Oldu. MSK-ya baxılması üçün. Əlimizdə əsas olsun. Olur, nə tərə gedir bu kampaniya? Kampaniya gözəldir. Hamı bizim yanımızdadır, amma İnamsızlıq var insanlarda ki, bu seçkidə də saxtakarlıq eləyərlər. Ay qardaş, qulaq as bir dəqiqə. Söz vermişik ki, Əli bəy, qadalım. Zatın biz də çıxaracaq. Bir dəqiqə qulaq asın. İnsanda da inamsızlıq var, belə olacaq, elə olacaq. Hamı əvvəlcədən bilir ki, bu seçki saxtalaşdırılacaq son 30 il olduğu kimi. Bizim məqsədimiz 1 sentyabrı xalqı ayağa qaldırmaqdır, kişi. Sən xalqla görüşəndə qandırmalısan, gəl kişi. İstəmirsən saxtalaşdırılsın. Çıxarışına da imkan vermə. Sən arvadı o qızı zorluyurlar. Sən deyirsən, neyini, bu güclüdür, daha qoy zorlasın. Binamız kişiliyin yoxdur sənin. Qaxayaqa səsu müdafiə elə. Başa düşürüz məni. Cəmaatı hazırlayın. Ayın birində fəal müqamətə hazırlamaq lazımdır bu milləti. Millət bilməlidir ki, bir kimsə onun hüququnu qana-qana qəsdən pozursa, səni kişi saymırsa, sən kişi olduğunu subut eləməlisən. Başa olan yoxdur. Əlbəttə. Qurban bəy, Rəşad bəy yanımdadır. Danışmaq istəyirsinizsə danışsın. Mən danışmaq istəmirəm. O sözü varsa bu üçün mən canlı efirdəyəm. Bəli. Alo. Buyurun Rəşad bəy, efirdəsiniz. Alo. Salam Qurban bəy, xoş gördük. Axşamınız xeyirli olsun sizə və izləyicilərin hər kəsi. Azərbaycan xalqını salamlayıram burdan. Rəşad bəy, siz necə girəmədiniz? O gədəni siz itəlib kənara necə girmirsiniz içəriyə burada? Qurbanqa qapı bağlıydı, arxadan bağlamışdılar. Orada fikir versəz, Ağşöynəkli qapının arxasında adam dayanıb. O elə bir qapını asıb buraxırdı, buraxdı bir dəfə insanları. Sonra gördü, o da mübahisə gedir, qapını arxadan bağladı. Qapı bağlıydı, ona görə biz... Sən ümumiyyətə işçəkdirəmirsən içəri girməyə? O gedər kənç, qabağı kətir deyəmirsən. Qapının səsini işitdim, qapı bağlanmışdı, mən onu gördüm, işitdim. Ona görə çox təzyiq eləmək istəmədim ona. Həm də onları tez yekunlaşdırdılar. Yəni, mən düşündüm ki, biraz gələcək, biz artıq girəcəyik içəri. Artıq içərdən bizim səsimizi eşidirdilər. Gördülər, o da mübahisə gedir, bizim səsimiz gəlir. Onlar da içərdən mikrofondan səsi daha, belə deyim, gür verməyə başladılar. Daha uzadan daşımaya başlayırdılar ki, bizim səsimizi bastırsınlar, zaldakı adamlar diqqət edə bilməsin oraya. Amma bizim səsimizə artıq, belə deyim, içərdə vəziyyət qarışmışdı, hiss olunurdu ki, insanların diqqəti yayınmışdı, oradan bizə qulaq asırdılar. Nə qədər də oradan kəskin danışsaydılar, psikosalarda da yenə də cəmaatın artıq fikri yayınmışdı ki, burada nə baş verir. Ona görə saat 11-də başlamışdı, dedilər oradan. Qapını döyərdiniz, deyəmədən qapıdan badam döyərdiniz, canlar açardı, pozardınız da izlası. Şək sənə hüquqı pozur. Sən nə qapını döymüşsən? Niyə səs atmışsan orada? Qurban bəy, indi hər hansı bir xasiyyəti var. Mənim öz ədəb məxlaqım, mən bir o qədər şey... Qapı döymək ədəbsizlikdir bəyə? Bilmirəm. Bir-iki dəfə özünüz gördünüz, mən zəhd elədim, qapıya yaxınlaşdım. Əli ilə itələdi bizi orada. Hətta kamerada bir dəfə əl atdı. O zəhətdən, yəni, mən onun səviyyəsinə düşmək istəmədim. O səviyyədə ədəbsizlik davranış göstərmək istəmədim. Amma faktiki ki, mənim əlimdə əsas var. Mən həmin o şəxsi verəcəm polisə, şikayət edəcəm ki, o mənə müdaxilə elədi, mənim qarşımı kəsdi, orada iştirakimə mane oldu, ondan şikayət edəcəm. Ondan əlavə, orada siz diqqət elədirsə, bilməm, indi o hissəm verimsiz yoxsa yox. O şəhid anası çıxır, orada bizlə qarşılaşır, başlayır ki, mən şəhid anasıyam, şəhid anasıyam. Mən dedim, şəhid anası adından istifadə etməyin, ayıbdır şəhidlərin ruhuna hörmət eləmək lazımdır. Onu yoxlamaq lazımdır, yoxlayın ki, o kimdir o? Qadrın kimliyi, müəyyənləşdirəsi kimdir bu? Siz sifətindən erməni yoxşur.
Bəli, o qayətdə elə deyəndə mən orada bir dənə epizoda diqqət edeyim. Buradan deyim ki, hər kəs diqqət eləsin. Mən ona sual verdim ki, kənarda avtobus dayanıbdır. Bura insanları daşıyıb gətirirsiniz. Hətta avtobus var orada. Avtobusdan kimlər gəlib bura? O bilmədən, yəni mənim o ani sualımdan bizə cavab verdi. Dedi ki, məktəb müəllimləridir, müəllimlərdir dedi. Əli bəy də mənim yanımda tez o belə dedi ki, axı məktəb yoxdur indi. Siz məktəb müəllimlərini necə gətirə bilərsiniz? Hə, o orada bir səhv vardı. Bu günləri mən bir neçə gün bundan qabaq Mərkəzi Seçki Komissiyasına şikayət ərizəsi göndərmişdim ki, sizə demişdim səhv etməmsə efirdən, şikayət ərizəsi göndərmişdi ki, bunlar təşkilatçılıq eləyirlər, inzibati strukturadan, resurslardan istifadə eləyirlər. Onunla bağlı şikayət vermişdim. Bugün mənə cavab gəlibdir, rəsmi cavab göndəriblər. Güya ki, Dairə Seçki Komissiyasında həmin adları çəkilən şəxsləri dəvət ediblər, onlardan izahat alıblar və izahatdan sonra belə bir yekun qərara gəliblər ki, mənim İddiam əsassızdır. Yəni, mən əsassız onlardan şikayət vermişəm. İndi orada sonda da mən onu qeyd edirəm ki, mənim iddiam əsassız deyil. Mən indi bu günləri əsaslı olduğunu video material vasitəsilə göndərəcəm, diskə yazacağım, onu materialı göndərəcəm. O araşdırsınlar, hətta nümayəndənin, o şəhid anası onun səlahiyyətli nümayəndəsidir. Səlahiyyətli nümayəndə deyir ki, məktəb müəllimləri də avtobusdan gələn. Tədris yoxdur. Məktəb dayanıb, tətildir, müəllimlər istirahətdə olmalıdır. Necə ola bilər ki, müəllimlər toplu halda bir avtobusa gəlirlər? Əla, əla, super. Verin məhkəmə təziri. Bəli, orada bir də çıxanda, orada vətəndaşlardan da çıxanlardan qapıda orada sual edəndə bəziləri deyir ki, deyiblər gəlmişik. Aydın, belə bir səslər də var orada. Oldu. Onunla bağlı şikayətimizi verəcəyik biz. Oldu, uğurlar. Oldu, təşəkkür edirəm. Vaxtın, uğurlar. Təşəkkürlər. Sağ olun, sağ olun. Dostlar, bir baxın. Artıq fakt ortadadır. Fəzail Nökər malının qızı Günay mütləq oradan ləğv edilməlidir onun qeydiyyatı. Çünki qanun pozulubdur. Məktəblər bağlı ola. Müəllimləri heyvan sürüsü kimi, heyvan sürüsü kimi. Ha, əsl belə. Salyanda mən bu qədər heyvan müəllim olduğumu bilmirdim. Bir dəyə müəllim ki, istirahət vaxtı olurla, tətildə olurla. Onu heyvan kimi, eşşək kimi, eşşək. Salyanda eşşək müəllimlə çoxdur sən demə. Tuturlar onu qoyulan maşına, gətirirlər kimsə görüşünə. Bu da demir ki, mən insanam axı, mən müəlliməm, mənlə belə davranmayın. Deyə bilirsə, baxın, eşşəkdir o adam, o müəllim deyil. Qanun pozulub. Günayın qeydiyyatı ləğv olunmalıdır, tənzilənki ləğv olunmalıdır. Bir neçə dairədə dostlar, artıq elə açıq həyatsızlıq baş verib ki, bunlar hamısı ləğv olunmalıdır. Ya da salyan cəmatı qalxıb ayağa intiqama qisas almalıdır balçaqlardan, onları təhqir etdiklərinə görə. Bu bir. İkincisi, mən bu şəhid məsələsi ilə bağlı istəyirəm, burada bir müraciət edirəm. Əzizən vətənlər, şəhid anası olmaq heç kəsə haq vermir. Şəhid ailəsi olmaq heç kəsə haq vermir qanunu pozmaq üçün. Bunu bir dəli hamı qulağını sırq eləsin. Amma mən buradan əsl şəhid ailələrinə müraciət edirəm ki, baxın, Yeganə Ələkbərov adlı bir əxlaqsız qadın, sözün əsl məndə əxlaqsız da Yeganə Ələkbərova. İləm Astronoğlu həbs elətdirən qadın. Bu əxlaqsız qadın, deməli, vaxtı ilə ərdə olduğu adam şəhid olub, Rasim adlı adam. Sonra bir poçt müdüründən saxlaması olub, sonra bir prokurorun saxlaması olub, kimdən doğduğu bəlli deyil. O uşağına 14-15 ildən sonra şəhid ailəsi alıb. Bu əslində baxsaq, o Rasimin şəhidin ruhunun təhqir olunmasıdır, dostlar. Başqa kişidən tutduğu uşağı gətirib, 13-14 ildə məhkəmə yolu ilə şəhid ailəsi elan eləyir. Həmin qadın o vaxtı İləm Aslanoğlu şərifi tutduranda bir nəfər də olsun şəhid ailəsi qalxmaq ayağa ki, ey, siz şəhid ailəsi adından özünüzü belə fahişə kimi apabına alan məni də gözdən sarısı cəmiyyətdə, mən etiraz edirəm. Bir dənə adam demədi. İndi ikinci bir fakt. Ekranda gördüyünüz bu əxlaqsız qadın, bu əxlaqsız adam, bu kim olur olsun, aşağı, mən onu yoxlatıracağım, mən görürüm, kimdir o? Bu əxlaqsız qadın özünün şəhid ailəsi kimi təqdim eləyərək qanunu pozur. Dolayısıyla mən birbaşa həm də şəhid ailəsi statusunu ləkələyir. Mən bilmirəm, Azərbaycanda şəhid ailələri birliyi varmı, yoxmu, bunların bir ictimai birliyi var, yoxsa yox. Amma burada müraciət edirəm. Sonra heç zinciməsin. Mənim qardaşımın da oğlu şəhiddir. Onun da həyat yoldaş şəhid ailəsidir. Anası şəhid ailəsidir. Mən şəxsən o şəhid ailəsinin bir əmsi olaraq, qohumu olaraq etiraz edirəm belə qadınlara ki,
gedib şəhid ailəsi adından öz əxlaqsız davranışları üçün istifadə edirlər. Və sizə də müraciət edirəm, ey şəhid ailələri. Sonra cəmiyyət törmədən düşəndə demin, ha, bu xalq demizə belə baxdı. Çünki sən belə tərbiyyəsiz qadınların özlərini şəhid ailəsi elan edərək törətdiyi qanunsuzluqlara göz yumduqca sən hörmətdən düşəcəksən. Bunu burada mən dedim, mamışsın. Və bunu hakimiyyət qəsdən eləyir. Tapır deyək ki, bəlkə də, yenə deyirəm, mən inanmıram bu qadın şəxsən şəhid ailəsi. Çünki şəhid ailəsi dünyasında belə şərəfsiz hərəkət edəməz. Qəti, eləməməlidir. Amma olubsun, eləyən olsun. İnsanın hər şey ola bilər. Bəlkə də şəhid ailəsi doğrudan da. 5 manat veriblər, it kimi gətiriblər, bir fahişə qadın kimi ora bağlayıblar qapıya, heyvan kimi oturur orada. Mütləq bu qadının hərəkətlərini etiraz eləməlisiniz siz. Qırmalısın ağzı, qırmalısınız. Sosial şəbəkələrdə, Facebookda ki, mən şəhid ailəsi filan kəsəm, mən qınıyıram. Bir şəhid ailəsinin özünün belə hərəkət eləməsi bizi gözdən salır şəhid ailəsi olaraq. Bir sosial qrup olaraq. Eşitdiniz məni? Sonra ümumən, necə ki, qaziləri o qədər gözə hürmətdən saldılar. Bu günləri qazilərə Azərbaycan xalqında bir mənalı münasibət yoxdur. Bunu etiraf eləmək lazımdır. Niyə? Çünki Abdülqafarov məhkəməsində bir sürü qazi gəldi görə. Hə? Durdular, at kimi adamı tutturdular, deyordu uşağın başlığı orada biri. Və başqa qazilər gəlib etiraz eləməz, gəlib bir namuslar. Siz kimsiniz, bizim qazilərin adından gəlib belə şərəfsiz eləyirsiniz. Ona görə səkdəndən sonra qazi özünü yandırıb, Azərbaycan cəmiyyəti vecdən deyil. Çünki sizin aranızdan nədə yaramaz atsa gədə-güdə çıxdı Ceyhun kimi, başqaları kimi. Aydındır, etiraz eləməlisiniz ki, sən mənim adımı ləkələ bilməzsən. Mən şəxsən dostlar vəkil kimi fəaliyyə göstərəndə, mən bir vəkilin qanunacı hərəkətinə görə məhkəməni təxirə saldırmışam. O vaxt bir Bakı şəhər məhkəməsində bir məhkəmə strukturu var idi. Azər Sönov, bəlkə o vaxtı sədirli eləyirdi izləsa, işə baxan hakim Azər Sönov, buradan salamlayıram, əgər sağdırsa. Mən vəsadət vermişəm ki, xaric edirəm məhkəməni təxirə salın. Çünki bu vəkilin hərəkəti mənə hürmətdən sadəcək, zal doldu adamdan. Bu vəkil durub ayağa deyir ki, mən istintaqın təəssübünü, adı Cahangir idi o vəkilin. Mən deyir, istintaqın təəssübünü şey vermərəm, bu cinəkçiləri vermərəm. Müdafiə elədi adama deyir ki, ona vermərəm o təəssübünü. Mən qalxmışam, ağa dəral. Demişəm, saxlayın, xaric edirəm. Getmişəm, rapor yazıb vermişəm ki, kollegiyanın rəhbərində o vaxtı Azər Tağzadə idi. İndi inkir-minkir əlləşir o dünyada. Tələb eləmişəm ki, bu adam qovulmalıdır vəkillikdən. Niyə? Çünki mənə hörmətli gətirir o adam. Mən vəkiləm ağa. Sizi də mənim kimi hərəkətləməyə çağırırım. Mən ki, müəllimlər, seskini saxtalaşdıran müəllimlərə, həkimlər, alça həkimlərə qarşı etiraz eləməlidirlər ki, cəmiyyətdə öz hörmətləri nüfuzlarını sağlaya bilsinlər. Əks təqdirdə bu cəmiyyət məhvə gedir, ha, aylın. Bunu xaricdən gələn senari ilə verilən məsləhətlərlə, mehribanla ilham eləyir, onların vecinə deyil, sən talin. Xalq, dövlət, bunlar pul lazımdır. Pul, mənəvi dəyərlər, millətin gələcəyi, dövlətçilik, belə şeylər bunlara yaddır, yad. Ona görə də şəhid ailələri. Ekranda gördüyünüz bu əxlaqsız qadına xaric edirəm, mütləq münasibətinizi bildirin. Oldu mu? Baba, bax, hərəkətinə baxın, baxın. Əxlaqsa baxın. Güyə bu adam təcrübəli şeydir, bu bilir. Mən bilmirəm, mən inanmıram bu namuslu qadın ola bilməz, bu əxlaqlı qadın ola bilməz, bu şəhid anası ola bilməz. Ki, öz aləmində bu təcrübəsi var da, bunu indi sakitləşdirir buradan, uzaqlaşdırmağa çalışır, baxın. Siz şəhid anası olmağınızdan istifadə edin, vətəndaş içəri girsin sözünüzü. Buyurun. Sifətinə baxın, baxın. Əsl, bu əsl ermənin antropologiyası var bu qadının, baxın. Sizin oğlunuzu da, xanım. Yüz faiz bu qadın da dostlar, Qərbi Azərbaycan nələrindəndirsə, 100%, mənim heç bir şübhəm yoxdur dostlar, o da 100% Qərbi Azərbaycan
eşşəklərin ailəsindən çıxıb. Çünki normal qadın, özdə şəhid ailəsi, özünün problemi dünyasında mümkün deyil. Şəhid ailəsi olasan, özünə bu qədər hörmət deyiləsə, bu mümkün olan şey deyil, mən inanmıram. O qadın araşdırılmalıdır. Bu vətəndaşlar seçim haqqı var, elə deyil mi? Bəli, hamı, mən də dinləyə bilərlər. Siz öz təşkil edirsiniz. Mən biraz təşkil edirik, amma bu insanlardan biz görüşə bilməmişik. Çünki bunlar məktəbdə işləyən müəllimlər var, adimələr var, biz onlardan görüşə bilməmişik. Onlara öz sözümüzü deyə bilər. Burada bir qorxun bir şey yoxdur. Yox, siz burada səhv edə bilərsiniz, görüşə bilər. Qorxun bir də icazə vermədən, səhv canım durma. Günay xanım, hansı sizin tədbirinizdə gəlib bilə bilərsiniz? Bir baxın, bu adama soruşaraq sən şəhid anasınsa, sən burada nə ölüm ona belə vəkil kimi özü aparı? Qanunun xəbəri yoxdur, baş işləmir də. Əxlaqsız qadındır. Əxlaqsız qadındır. Əxlaqlı adam ilə işləməz. O vaxtı 2005-ci ildə mənim də seçkilərimdə iki dənə belə tərbiyəsiz qadını salmışdır otağa, göyə qaçqındır. Mən o qadınlarsa göstərmişəm. Mikrofon verdim, dedim ola. Başladı, mən qurban olum, ilə həmə dedim, ol, ol, Allah eləsin, ol. Mən qutardım, çıxı etməsin. Bu qadınlardan istifadə edən nakişlər bəllidir, amma qadınların sahibləri, məsələn, bu qadının görə oğul varmı ki, tüpürmü, ana, ay, ana sənin qancıq uzuva tüpürüm mən. Sənin də ölümün var orada, gedib orada mənim şəhid qardaşımın adını belə istifadə edib. Cındır-cındır ona buna üzr istəyirəm ifadəyə görə, məcburəm mən bu şeylə deməyə. Deyib, nökərsiz eləyirsən, kimsə nəsən? Sən şəhid anasın, özü bir hörmətli yeri bilir. Hörmətli saxla. Biz müdaxiləyə sevindirəcəyik. Azər Azərbaycan sistemə qurban olalım. Seçim haqqımız var. Çox. Düzdür, sayılanda olaraq. Əlbəttə. 125 nəfərdən bir olmaq istəyir. Düzdür. Onun sonra verəcəyi qərara respublikada mənə də təsir edəcək. Bəli, hamı da. Mənim haqqım var mı? İştirak edəm. Bəlkə elə sənə seçiləsin. Sən də deyil. Məsələn, sən də deyil. Mən də deyiləm. Baxın dostlar, burada görüş qutarır. İndi mən TikTok tamaşaçılarını da istəyirəm görsədən bu kadrlar. Ən maraqlı yer indi başlayır dostlar, baxın. Demə burada görüş qutarır və ağamalının qızı Günay deyilən o tərbiyəsiz qadın. Gördür, indi bilmirəm, bir qadın kimi evində hörməti yoxdur, özün bir qadın kimi təsdiq edə bilmir. Ya ərinin yanında, ya işləri kollektivdə. Dədəsi fikirləşib ki, buna bir mandat verin, bəlkə getdi orada xoşbaxt oldu. Kil onun başına, baxın. İzək bu cəmatı. Hansı idarə təşkilatdan gəlmişsiniz? Hansı idarədən təşkilatdan gəlmişsiniz? Haradan düşürsünüz? Mən tam əminəm ki, bu adamların bir çoxunu Bakıdan avtobusla gətiriblər. Siz baxın dostlar, bu adamların üzlərində bir dənə görün, sevinç var. Onların üzünə bir dənə baxın, xahiş edirəm. Baxın, o şəhid ailəsi özün deyən qadın, Diana burada getmir, deyir evinə şəhidin yanına. Baxın, Diana burada görür nə edir. Stop, eşitdir dostlar, baxın. Baxma bura, Rəşad buranı deyirdi. Rəşad bəy soruşur ki, avtobus dayanıb orada. Onlar kimini deyib müəllimlərə gətiriblər də. Bu andan etibarən bu qadının qeydiyyatı ləğv olmalıdır. Dostlar, baxın. Bu kəmrə sarmalda olan avtobus dayanıb orada. Avtobusdan kimdən qatırır? Müəllimlər gəliblər. Müəllimlər nə var?
Məktəb yoxdur, müəllimələr burada dəyəcək. Eşitdiniz dostlar. Hayatı, qurban olum Allah. Allah dedim, Allah danışdırdı. Eşitdiniz mi, Subud və Salam? Ey Məzar Əhmədov, danabaş eşşək. Özün gibi eşşəkləyə göndərmizə məntəqələrə. Alçaq adam, sayılınca masafı nədir? Baxın dostlar, bax bu Subud oldu, bitti. Bu qanundur bu. Bu kadrlar kifayət istənilən məhkəmə üçün Subud eləyəsən ki, seçim əzərlərsin tərəfləri pozulub və Fəzail kimin uzunqulağın qızının yanına göndəriblər müəllimləri. Müəllimlər istirahətdədirlər, tətildir. Oğlum, nə ölümlər var orada? İnsanları incidirlər, bunların haqlarını, hüquqlarını qəsb edirlər. Cinayət hamı göydən çıxıb, onun təşkilatını edirlər. İçəridən çıxan qadınlar yazıq hamısı həsrətlə baxırlar Rəşad bəyin üzündən ki, kəş bizim vəkil, deputatımız bu olaydı. Baxın, baxın, baxın. Özünü dostlar, şəhid anası kimi təqdim edən bu qadın peşəkar fahişə kimi davranır. Bir baxın hərəkətlərinə onu. Baxın. Gözəl. Bu insanları ayağa gətirdilər. Şəhid adamlar güldürdülər. Suyu istifadə edərək. Ayıb şəhid ailələrin ziyarət edilməyəcək. Mən bu günə qədər heç bir şəhid ailəsinin qapısına getməcəm nəyə görə? Suyu istifadə edəmək istəyirəm. Gedirəm ona çəkib istimailəşdirirəm. Yazıq, içərdən çıxan bu qadınların üzünə bir baxın. Onların görə nə qədər məyusdurlar, yorğun, nifrətlə. Heyvan sürüsü kimi məcbur edib gətirdilər ora. Gəlməsə işdən çıxaracaqlar, müəllim mədaj qalacaq. Əri yox, oğlu yox, sahib çıxı bu qadınlar. Ay salyan kişiləri, ay belə kişilik olmaz. And olsun Allah'a. Vallahi billahi belə kişilik olmaz. Ay salyan kişiləri. Sentyabrın birində kişi aldı, uzun subut edeyim bunlara. Siz özünüzü bilincəyiz təqdim eləmədiniz ki, siz burada iki saatlik yol kəsənliyə edirsiniz. Nə polis işçisi özünüz, nə səlahiyyətiniz yoxdur. Elə bir başa birini sizdən mən şikayət edəcəm ki, elə şikayət edəm. Siz dövlət nümayəndələr yığıb gətirsin məktəblərdən zaptı. Bizim əsləmək qanunu göstərmişsiniz. Sən qanunu göstərmənə icazə olmaz. Dostlar, birazdan siz ağanın nökəri olan malının qızını görəcəksiniz. Günay. Görürsünüz, fahişə gedən həyaslığını görürsünüz. Bu Qərbi Azərbaycan eşşəyinin uzun qulağını görürsünüz həyaslığıdır. Dedim qutardın, dedim qutardın. İşimi bitirməz dalam. Çünki arxasında duran ağaların arxayındır. Bilir ki, dövlət bunun arxasındadır. Baxın dostlar, deməli tənzilərin də yanı bir qoçusu vardı. Bu nökər Fəzail ağam malıdır, nökər balıdır nədir? Onun da qızının yanında bir erkək gətiribdir. Baxın, fikir verin, görün burada nə baş verir. Baxın, hücum eləyir. Baxın, namizədin yanında vəkilə hücum eləyir. Çəkilişə mane olmağa çalışırlar. Deputatlığa namizəd tükürə ağam alın qızı. Demir ki, abələ, ayıbdır, deyən görürüm. Mənim sessizim, bəlkə mənə bir sözü var. Baxın. Əli yığışdır, sən mənim əmlakımla nə işin var sənə? Baba, dostlar, bu murdar sifəti yadda saxlayın. Bax, bu qadına oxşayan məxluq, qadına oxşayan məxluq, Fəzailin qızıdır. Dədəsi yeyib dağıdıb, deyəsən doymayıblar, indi qızı başlayıb davam eləməyə, gəmirməyə oraları. Elə bil ki, bu mandat miras əmlak dədəsindən qalmalıdır buna. Abrı yox, həyə yox, tərqiyə yox. Lab deyək ki, dədən sənə deyir ki, qızım, sən gəl mənim alçaqlığımı davam elə burada. Sən demirsənmi ki, ay dədə, mən qadınam, mənim uşaqlarım var, mənim olan gələcəyi var. Axı, həyat bu 5 ildən ibarət deyil. Sən öldün, cəhənnəmə vasıl oldun, getdin. Mən yaşamalıyam axı bu dünyada. Mən cəmaatın üzrə necə baxacaqam? Rəfiqələrimə, iş yoldaşlarımı necə baxacaqam üzünə? Mənim balarım məktəbdə gedib öz yoldaşları nə deyəcələr ki, mənim anam bu cinayət hadisəsində niyə iştirak eləyib? Demir, yox, niyəsə? Özü kimi tərbiyəsizdir. Çünki bunlar haram yeyiblər, bunların sütü zat haramdır.
Dostlar, baxın, bunların zatı aramdır. On dostlar axtarsın, bəlkə də bunların ki, hamısının zatı qanında erməncilik var. Ay kişilər, bunlar ermənidən pislərdə, bunlar murdar adamlardırlar. Bir baxın sədrinə. Debata çağırması. Bir namizə deyir ki, mən səni debata çağırıram. Gəl, bu həyasızlıq eləyincə, çıxaq, saylanan məsələsi müzakirə eləyək. Baxın, dönüm heç fikir də vermir. Baxın. Ağamalının maşının orada açılmışlar, indi də qızı gəlib üstümüzə. Baxın dostlar, baxın, tərbiyəsində baxın, sırtıqlığa baxın bir. Ağamalının maşının orada açılmışlar, indi də qızı gəlib üstümüzə. Debata çağırması. Təbii ki, dostlar, məsələn, mən əminəm ki, bir abırlı kişi olsa, bir abırlı qadın olsa, tərbiyəli bir ailə olsa, bu hadisələrdən sonra dərhal gedər, ərzəsən yazar, geri çəkər özün. Xalqa deyək ki, xalq, mən getdim, gördüm, başa düşdüm, bu xalq mən istəmir. Mən qadınam, getdim, oturam evimdə, dədə, mənə bağışda, mənə boyunda istifadə eləmə. Fəzal qızını istifadə eləyir, baxın. Fəzal qızını verib de ilama, ilam da o qızdan istifadə eləyir bu qaydada. Şu sənin kişi başı var, bir giriyyət. Öl yerə girirsə, ay fəzayı. Əzəm vətənlər, ey insanlar. Mən burada müraciət edirəm hamıya, bütün sosial şəbəkə istifadəçilərinə. Bu ailənin kimliyi barədə, ağamalı fəzail, fəzail ağamalı nə eşşək baladı. Baxın, xahiş edirəm, onu və qızını tanıdın mı millətə? Bu adamlar cinayət əlaqəsindən girib bizim hüquqlarımızı pozurlar. Bizi alçaldırlar, kişilər. Bizi dünyada alçaldırlar. Biz bunlardan intiqam almalıyıq, biz bunlara sözümüzü deməliyik. Görün, qızda həyasızlığa baxın ki, dədəsinin alçaq hərəkətlərini 20 il davamı yeyib dağıdıblar. Əlçəminlə göz doymur. Göz doymur, ə kişilər. Bunlar hamısı Qərbi Azərbaycanlı eşşəklərdir. Dişi və qancıq eşşəklər var bunların, fərqlidirlər. Hamı bilsin, burada mən Qərbi Azərbaycan cəmatına müraciət edirəm. Baxın, ha, bu gediş çox pis bir nəticə bab çıxaracaq. Çox pis. Mən də Qərbi Azərbaycandan ana tərəfdən. Mən də o tərəfdənəm. Ona görə mən sizdən tələb edirəm. Aranızdan olan belə alçaq tərbiyəsiz, əxlaqsız insanlara dəstək verməyin. Onları qınayın. Ağamalının maşının orada açılmışlar, indi də qızı gəlib üstümüzə. Var mı siz? Siz nümayəndəsiniz də. Mən debata çıxmaq istəyirəm Günay xanımla. Təşkil edə bilərsiniz, bir debat təşkil edək. Bu vətəndaşlar isə havada. Təşkil edə bilərik debatı. Əgər cəsarətiniz varsa çıxağın da debata. Xalqın qarşısına çıxaq, xalqın. Məktəbdə xadimələri. Baxın, gördünüz dostlar, özü şəhid anası kimi təqdim elə adam. Baxın, sağdakı ekranda sağa baxın. Qoşuldu Zalanovski getdi. Yox. Dövlət nümayəndələrinin yox. Bu da vətəndaş eşlidir, çəsində görün kimdir, da deputatın. Qaçır, qaçır. Debata gəlməkdən bu adam qaçır. Sizinlə görüşə də çox gələcək, darıxmayın. Debatdan qaçan xalqın sözünü eşitməkdən də qaçacaq. Səş o zaman. Ağa mağının qızı Güdək qaçdı saylanıyor. Günay xanım debata çağırdı. Valla Günay xanım debatdan hətta heç salam verməyə belə cəsarət eləmədi. Maşından oturub dərhal əraziden uzaqlaşdı. Baxın, bu qədər adamlar hamısı maşınla, avtobusla, çək avtobusu. Bir maşın avtobusdan məktəb müəllimləri daşınır, gətirir bura məcburi şəkildə. Baxın, hamısı bunlar hamısı məktəblərdə işləyən insanlardır, müəllimlərdir, bələdiyyə işçiləridir. Əmsəfə isə mənə müraciət bildirir ki, sənin şikayətin əsassızdır. Amma mən sübut edəcəm ki, mənim şikayətim əsassızdır və yerindədir. Bununla bağlı ölçü götürülədir. Halal olsun. Əslində baxsanız, dostlar, mən deyim ki, burada tutduğu bu mövqe çox doğru mövqeydi Rəşadın. Əslində baxsan, o öz niyyətə çatdı. Yəni, bu tədbir işlədi Rəşadın reklamına. Faktik olaraq hamıda görürsünüz. Mən təbrik edirəm Rəşadı və Fəzailin də qızının, özünün əxlaqı hamıza bəlli oldu. Salyanın çıxdı, qaçdı. Amma son sözü Salyan cəmaat deməlidir. 1 sentyabrda saat 18:00-da gedirsiniz məntəqələrə, orada səsinizi verirsiniz və durub gözləyirsiniz. Qutudan kim çıxır? Salyan cəmaatı dostlar, Salyan da Neftrada hamısı Rəşad istəyirlər, Dadaşov, Rəşad Dadaşov. Cavan, savadlı, tərbiyəli, əxlaqlı. Niyə mənim cəmaatımı belə bir adam təmsil eləməsin? Niyə bir tərbiyəsiz ailə təmsil eləməlidir mənim ailəmi? Niyə?